Bugün Bakıdə Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Türkiyə Respublikasının Milli Müdafiə Naziri Cənab Yaşar Gülər və Gürcüstanın Müdafiə Naziri Cənab Cuanşir Burçuladze arasında üçtərəfli görüş keçiriləcək. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə, üçtərəfli görüşdən əvvəl Azərbaycan-Gürcüstan, Azərbaycan-Türkiyə və Gürcüstan-Türkiyə Müdafiə Nazirləri arasında iki tərəfli formatda görüşlərin keçirilməsi planlaşdırılır.